Bax bu xəstəlik niyə yaranır? Yəni süd vəzinin bəlli xoş xəstəlik şişləri bir müddətdən sonra onkoloji xəstəliyə çevrilə bilər. Abortların sayının çox olması. Xəstələr necə bilsin ki, bunda süd vəzi xərçəngi hal-hazırda başlayıb? Bunun ilkin əlamətləri necədir? Amma şişlərin özü çox zaman ağırlı olur. Xəstə bunu hiss eləməyə bilər. Süd vəzində hər ələ dəyən şiş xərçəng deyil ki, yəni bunların hamısı xərçəng deyil. Hər 8 xanımdan biri süd vəzi xərçəngdir. Dırnaq arası həkimlər o həmin o dediyiniz şişədə xərçəng diaqnozu qoyurlar. Belə deyirlər ki, böyrəyin ağrıyır, böyrəyi ağrıyır, o uroloqa, bu uroloqa, böyrək ağrımı? Xəstəni müayinə eləmişik. Döşükdən başqa qara ciyər, ağcər, beynə kimi metastaz gedir. Bugün sizə əməliyyatdan istisi görüntülər təqdim edirik. Gülər xanım, xəstənin vəziyyəti hal-hazırda nə durumdadır? Hər vaxtınız xeyir olsun, əziz izləyicilər, sağlam olsun kanalın dəyərli izləyiciləri. Bugün sizə əməliyyatdan istisi görüntülər təqdim edirik. 72 yaşlı bir xəstəni Günay doktor öz üzərinə götürdü və bizə söz verdi ki, bu xəstə sağalacaq. İzləyək. Xəstəmizin 72 yaşı var, diaqnozumuz süd vəzi xərçəngidir. Amma nə yaşa baxmayaraq, nə də diaqnoza baxmayaraq biz bugün orqan qoruyucu əməliyyat edəcəyik, yəni süd vəzini qoruyub saxlayacaq. Çünki devizimiz var, heç bir xanım süd vəzini itirməz. Artıq 1 saatdir bizim əməliyyatımız gedir və 1 saat gedən əməliyyat artıq bitmək üzrədir. Hal-hazırda xəstəyə tikiş vurulur. Və tamaşaçılar, hal-hazırda əməliyyat xanamızı çəkdik. Görüntüləri sizə təqdim elədik. Mənim həkimə belə bir sualım olacaq. Bax doktor, bir neçə hal-hazırda izləyicimiz bizdən həmin mənim o sualımı sizə verməyimi gözləyir. Bax bu xəstəlik niyə yaranır? Süd vəzi xərçənginin yaranmasının səbəbi bir deyil, çox sayılıdır. Bunlardan bir qismi daxili amillərin təsirindən, bir qismi isə xarici mühit amillərinin təsirindən ola bilir. Daxili amillər də biz bir neçə yerə bilərik. Birinci qism məhz süd vəzinin öz xəstəlikləridir. Yəni süd vəzinin bəlli xoş xəstəlik şişləri bir müddətdən sonra onkoloji xəstəliyə çevrilə bilər. Bundan əlavə yumurtalıqlarda olan problemlər, uşaqlıqda, uşaqlıq boynunda olan yəni ginekoloji problemlər də bir müddətdən sonra süd vəzi xərçəngini də yarada bilərlər. Süd vəzi xərçənginin yaranmasının başqa səbəbləri menstrual siklarla əlaqəlidir. Yəni, menstruasiyanın 12 yaşdan tez başlaması, 50 yaşdan sonra qurtarması, abortların sayının çox olması və ümumiyyətlə, reproduktiv sağlamlığının doğru olmaması süd vəzi xərçəngini yarada bilər. Bundan əlavə, qalxanvari vəzin xəstəlikləri, şəkərli diabet, ateroskleroz kimi başqa xəstəliklər də bir müddətdən sonra süd vəzi xərçənginin yaranmasına səbəbiyyət verə bilər. Həmçinin genetik amillər var. Yəni süd vəzi xərçənginin bəlli bir hissəsi genetikdir. Yəni ana xətti üzrə anasında, nənəsində, bacısında süd vəzi xərçəngi olan qadınlara mütləq öz süd vəzlərini yoxlatmağı tövsiyə edirəm. Çünki genetik olaraq onlarda da həmin xəstəliklər yarana bilər. Bir çox xəstələr necə bilsin ki, bunda süd vəzi xərçəngi hal-hazırda başlayıb? Bunun ilkin əlamətləri necədir? Mən ümumiyyətlə xanımların hamısına ayda bir dəfə özlərini güzgü qabanda müayinə etməyi məsləhət görürəm. Yəni, bir xanım gərək öz süd vəzini öncədən tanısın. Yəni, 20 yaşından sonra ayda bir dəfə menstruasiyanın bəlli günlərində, yəni menstruasiya bitdikdən sonra güzgü qabağında özünü vaxtaşırı müayinə etsə, həmin xanımlar 35 yaşına qədər, heç olmasa 2 ildən bir, 1 ildən bir süd vəzində ultrasəs müayinəsi keçsə və 35 üstü yaşlarda isə 2 ildən bir, 40 yaşdan sonra isə 1 ildən bir süd vəzinin mamografiyasına keçsə, vaxtında erkən mərhələdə süd vəzi xərçəngi aşkar ola bilər. Bax doktor, o dediyiniz o güzgün qabağında olan belə deyək də yoxlanış necə yoxlanışdır? Yəni bunu necə eləsin? Yəni xanım özünə bəlli bir gün seçir. Məsələn, menstruasiyanın 7-ci günündə bunu düzgün qabağında ilk öncə simmetriyasına baxır. Süd vəzləri eynidirmi, simmetrikdirmi, yox biri-birindən böyükdürmü, kiçikdirmi onu bilir. Sonra saat əqrəbi istiqamətində
əli ilə süd vəsini dairəvi sürətdə müayinə edir. Sonra bu prosedur uzanan şəkildə icra edir. Yəni, əlinə bir kütlə hər ay yoxlasa, nəhayət bir problem olsa onu dərhal aşkar eləyəcək. Yəni, bizim məqsədimiz xanımları maarifləndirməkdir ki, şərt deyil ki, onlar əllərinə şiş dəyib bizə müraciət eləsinlər. Yəni, subklinik mərhələdə, yəni heç klinik olaraq heç bir şey tapılmayanda belə ən xırda ölçülü şişlər tapılsa, biz bu prosesi tam olaraq xəstənin heç bir itkisi olmadan sağalda müalicə eləyə bilərik. Doktor, bax bu xəstəliyin ağrısı olurmu? Yəni olur mu elə bir xəstəlik ki, yəni bu xəstəlik ağrı versin və yaxud da hansı bir şikayət? Ancaq o halda süd vəziyyə ağrı verə bilər ki, artıq şişin ölçüsü xeyli böyükdür. Artıq son dərəcəyə yaxın olanda? Yox, son dərəcəyə deməyək. Məsələn, elə xanımlar var ki, süd vəzisi də ağrı ilə müraciət edir. Amma müayənə zamanı onkoloji bir şiş aşkar olunur. Amma şişlərin özü çox zaman ağırlı olur. Təsadüfən ola bilər amma. Yəni, xəstə bunu hiss eləməyə bilər. Əgər özünü müayənə etməsə, bəli, hiss eləməyə bilər. Bax, bir çox xanımlar var, bəli. Xanımlar deyir ki, məsələn, baxırıq ki, 5-6 cm-də şiş var. Deyir ki, heç vaxt ola bilməz ki, siz bunu dünən tapasınız. Yəni, bunu əvvəldən tapasınız. Deyir, həkim, mən heç özümə baxırdım ki, ömrü boyu fikir verməmişəm özümə. Yəni, vaxtında baxsaydı, çoxdan tapardı. Bax, xəstə belə deyir, özünün psixoloji yəni, o vəziyyətə salmamalıdır. Yəni, indi biz buradan deyirik, bir çox xanımlar gedib güzgün qabağında baxacaqlar və psixoloji olaraq bunlara gərginlik yaradacaq. Bu, xanımlarımıza nə tövsiyə eləyə bilərdiniz? Yəni, indi gedib bütün xanımlar güzgün qabağında dayanacaq belə. Heç bir xanım süd vəzisində şiş aşkar olundu, olunmadı, özünü gərginləşdirməsin. Çünki məmə kanseri, ümumiyyətlə süd vəzi xərçəngi ən yəni optimal, ən yaxşı müalicə olunan xərçəng xəstəliklərindən biridir. Bu belə. İkincisi, süd vəzidə hər ələ dəyən şiş xərçəng deyil ki, 10 nəfərin əlinə bir şiş dəyə bilər, amma onundan birində kanser ola bilər. Hətta ki, daha da çox. Yəni, məsələn, zaten süd vəzidə problem olmayan xanım bu dəqiqə yoxdur. Birilərində ağrı olur, birilərində gərginlik, bəzilərində ödem, bəzilərində şiş, bəzilərində dərisi çəkilir, bəzilərində estetik problemlər süd vəzisi aşırı böyükdür, yoxdur ki, çox kiçikdir. Yəni, hər həmin süd vəzidən bir şikayəti var, amma yəni, bunların hamısı xərçəng deyil. Sadəcə biz niyə xəbərdar edirik? Çünki buna baxmayaraq, dünya üzrə hər 8 xanımdan biri süd vəzi xərçəngidir. Amma mən buradan deyərdim ki, bax, bir çox belə deyək də həkimlər, dırnaq arası həkimlər, o həmin o dediyiniz şişədə xərçəng diaqnozu qoyurlar. Siz diaqnostik olaraq mən təəssüf edirəm ki, yəni elə də xəstələr var ki, məsələn bu yaxınlarda mən 2-3 gün qabaq da bir xəstələm məşğulam. Qadın bəlkə də 6-7 aydır böyrəklə müalicə olunur. Döşündə nə boyda şiş var. Belə deyirlər ki, böyrəyin ağrıyır, böyrəyi ağrıyır. O uroloqa, bu uroloqa, böyrək ağrımır. Tüm sümüklərinin hamısında metastaz var və ağrı sadəcə həmin nahiyyədədir. Xəstəni müayinə eləmişik. Döşükdən başqa qara, ciyər, ağcır, beynə kimi metastaz gedibdir. Amma bunlar elə xəstənin böyrəyindən tutublar və bir bilmirəm, ara həkimlə müraciət edib, nə edibsə, süd vəzinə krem çəkir, mas çəkir, litki təkcə. Masaj eləmək olmaz mı bildiyimə görə? Masaj eləyir, istilik qoyur, nə edir, fit çəkəcək. Düşünmürlər ki, nürin, yəni insanın ağına gəlməzmi ki, bəlkə bu süd vəzi xərçəngidir. Və elədir ki, var. Və nəyə ki, süd vəzi xərçəngidir, hətta bütün bədənə metastaz. Əziz izləyicilər, əgər bu xəstəlikdən əziyyət çəkirsinizsə, mütləq bildiyiniz həkimə müraciət edin. Bildiyiniz həkim də ki, doktor Günay xanımdır. Yəni gördüyünüz kimi biz əməliyyatı anbaan izlədik. Yəni Günay xanımın peşəkarlığı həqiqətən göz qabağında idi. Günay xanım, xəstənin vəziyyəti hal-hazırda nə durumdadır? Yaxşıdır. Yaşına baxmayaraq, biz belə şeylərdə çox ehtiyatlıyıq. Yəni, burada yaş hamili var. Bəli, yaşdan sonra təbii ki, burada təzyiq məsələləri özə çıxır ürəyində. Bəzi problemlər və s. Yəni, 72 yaş az yaş deyil. Yəni, bu dəqiqəki durumu hər şey qaydasında olsa belə, biz xəstəni bir müddət reanimasiyada nəzarətdə saxlayacaq. Yəni, tam bərpa olunsun, göstəricilər yerinə gəlsin. Ondan sonra da hələ bir iki gün klinikada saxlamaq fikrimiz var. Baxmayaraq ki, xəstə özünü yaxşı hiss edir və s. Amma onun yəni biz ehtiyatı əldən verməməliyik. Yəni belə deyək, doktor Günay xanım həmin xəstəni müalicə elədi. Düşünürük ki, süd vəzi xərçəngi ilə bağlı xəstə problem yaşanmayacaq, inşallah. Amma biz yenə də xəstəmizi bir 5 il ərzində nəzərdə saxlayacağıq. Təşəkkür edirəm sizə, minnətdarım. Allah uzun ömürlər versin xəstəmizə də, yaş, 100 yaş yaşasın. Təşəkkür edirəm.